hara getmişəmsə üzümə qapı bağlayıblar. Həmin zəlzələdə mən stres keçirdim, bu günə qədər də onun əziyyətim çəkirəm. Evim, eşiyim, hamısı dərmanlarla, həkimlərlə həmin evi də satdım. Bir dəfə nişanlı oldum. On dəqiqənin də içində quş kimi dünyam dağıldı. Mənə kalendəri ömrü nəsib olub. Ömrümün 7-8 ilini həyatıma yazmıram. Gönül Xasıyevanın Həyat Nərdivanında. Məni qocalığa satdı gəncliyim.